Zəngəzur və Ceqarkunik vilayətlərində Azərbaycan ordusunun 12-13 may tarixlərində sərhədləri dəqiqləşdirmək üçün atdığı adımla bağlı situasiyada heç bir dəyişiklik yoxdur. Bakupost.az xəbər verir ki, bu barədə Ermənistan Müdafiə Nazirliyinin yaydığı bəyanatda bildirilib. Qeyd edilib ki, Erməni tərəfi Azərbaycan hərbçilərinin əvvəlki mövqelərinə çəkilməsini heç bir ilkin şərt irəli sürmədən tələb edib. Məsələnin sülh həlli üçün 12 maydan aparılan danışıqlar sabah davam etdiriləcək deyə bəyanatda bildirilib. Ermənistan Müdafiə Nazirliyi internetdə və müxtəlif media orqanlarında Azərbaycan ordusunun bugün səhər irəli getdiyi haqda informasiyaları təksib edib. Azərbaycan ordusu 13 maydan etibarən nəinki irəliləməyib, əksinə, Ermənistan silahlı qüvvələrinin fəaliyyəti nəticəsində bəzi əraziləri tərk edib deyə Ermənistan Müdafiə Nazirliyinin bəyanatında qeyd edilib.